Hamıya salamlar. Dünya çempionluğu maçında 12-ci oyun başa çatdı və 12-ci oyun yenidən heç-heçə oldu və beləliklə şahmat tarixində ilk dəfə olaraq dünya çempionluğu maçı bütün oyunları heç-heçə ilə başa çatdı. Əvvəlcədən deyə bilərəm ki, oyun çox maraqlı oldu və oyun Magnus Carlsen üstünlüyü ilə keçdi və oyunun sonunda Magnus Carlsen şahmat dünyasına belə demək olarsa şok yaşatdı. Amma gəlin hadisələri qabaqlamayaq və oyuna əvvəldən baxaq. E4 və yenidən Fabiano Caruana Çeləbinsk variantına üstünlük verdi. Deməli at E7-yə gəldi. Yəni burada çox vaxt at B8 oynayırlar, amma bu dəfə at E7-də oynadı. Vəzir A4. H4 və H5. Burada vəzir A4 gedişi var. Yəni burada belə deyək, fil D7-də oynamaq vacibdir. Çünki əgər burada vəzir D7-də olsa, qaralar avtomatik olaraq məğlub ola bilərlər. Belə taktiki zərbə ilə. Burada əlbəttə fil D7-di və yenidən bir iki dəfə gedişlər təkrarlandı və burada Fabiano Caruana fil E3 oynadı və J3. J3 gedişi mənası odur ki, yəni fil E2-yə çıxmalıdır, lakin fil əgər E2-yə çıxsa at F4 var və bundan sonra ağlar məcburdur fili ata dəyişsinlər. Ona görə də burada ilk olaraq J3 oynayırlar ki, at F4-də olmasın. Və deyə bilərəm ki, bu gedişə Fabiano Caruana çox vaxt sərf etdi, 20 dəqiqədən çox. Fil E7-di, yəni qaralar sadəcə olaraq fiqurlarını inkişaf etdirirlər. Və F3. F3 gedişi bir balaca təəccüblü gediş oldu ağlar tərəfindən. Yəni məqsəd odur ki, belə deyək, at E4-də gəlsin. Yəni burada əgər, misal üçün, fil E2 olsa, yəni Fabiano Caruana istəmir də, yəni bu olsun. Fil E2 olsa burada E4 var və at E5-ə gəlir və fikrimcə Fabiano Caruana'nın bu vəziyyət xoşuna gəlmədi. Çünki burada at E5-dən sonra qaralar bir balaca dominasiya əldə edir. Ona görə burada F3 oynadı və atı özü yerləşdirmək istəyir E4-də. At F8 və at D7-dən gəlir C5-ə. At E4, at D7, fil D3, qala qurma və top H2. Top H2 gedişə əvvəlcədən deyim ki, uğurlu alınmadı. Yəni, gələcək göstərdi ki, top H2 gedişi yaxşı gediş deyildi. Bu da əlbəttə, misal üçün, vəzir D2 oynamaq olardı. Misal üçün, belə bir dəyişikdən sonra belə oynamaq olardı, misal üçün. Hər cür davam etdirmək olardı. Misal üçün, sadə olaraq, misal üçün, qala qurma, oynamaq olar. Misal üçün, belə, yəni, normal oynamaq olardı bu vəziyyətə, yəni, bu tipdə aparmaq olardı mübarizəni, lakin top H2 gedişini etdi burada. Top H2 gedişi əlbəttə maraqlı gediş oldu ağlar tərəfindən və top C8 uzun qala qurma. Yəni, Fabiano Caruana'nın məqsədi maksimum gərginlik yaratmaqdır, yəni daha çox belə oyunu dinamik pozisiyalara aparmaqdır. Lakin bir balaca burada Fabiano Caruana həddini aşdı belə deyək. Lazım deyildi bu qədər gərginləşdirmək. Top C2 və F5. F5 artıq burada problem yaradır mərkəzlə. At C5. Yəni burada fikrimcə burada Fabiano Caruana çox ciddi səhv buraxdı. Yəni burada at J5 oynamaq olardı və belə dəyişikliklərdən sonra bu cür vəziyyət alınırdı. Yəni at D3-ə gəlməsi o qədər də problemli deyildi. Yəni burada şah B1 gedişi var. Yəni at girsin. Tutalım.
D3-ə, yəni D3-ə olandan sonra misal üçün oynamaq olar, hər cür misal üçün oynamaq olar. Vəzir B3 oynamaq olar, hər cür oynamaq olar. Lakin bu vəziyyət xoşuna gəlmədi. Bunun yerinə Fabiano Caruana passiv gediş etdi. Və ikinci ciddi səhv, yəni burada ağlar məcbur idi vurmağa atı, çünki C5-də dayanan at qaralar üçün üstünlüyüdür, yəni ağları çoxlu çətinliklər yaradır. Yəni bunu vurmaq lazım idi. Bunun əvəzində F4 oynadı misal üçün. Vursaydı belə bir vəziyyət yaranırdı. Misal üçün belə bir vəziyyət. Obyektiv olaraq burada düzdür, ağlarda problem ola bilər, lakin bu vəziyyət məncə ağlar üçün möhkəm bir vəziyyətdir. Lakin vurmamaq daha çox problemlər yaratdı ağlar üçün. F4 gəldi və burada A5 gediş etdi. Yəni bu da Magnus Carlsen tərəfindən səhv adlandırmaq olar. Çünki burada çox aktiv gediş var idi. B5 gedişi var idi. B5 gedişindən sonra da əgər dəyişilsə, yəni fikir versiniz, burada dəyişiklikdən sonra artıq yəni C4-də problemlər yaranır. Yəni B5 gedişindən normal reaksiya vermək mümkün deyil. Məsələn, burada vəzir D2-də oynamaq olar. Yəni burada o qədər də böyük bir fərq yaratmır. Lakin qaydaqda A5 oynadı və A5 oynadı və burada vəzir deyir ki E4 fil E2. Yəni vəziyyətə baxsaq görər ki ağlarda üstünlük ola bilməz. Yəni hətta deyərdim ki ağlar burada hissiyə mübarizə aparır. Lakin qaralar burada tam olaraq qələbiyə oynaya bilərdi. Yəni ən azı vəziyyəti gücləndirə bilərdi, vəziyyətdə proqresiya yarada bilərdi və çalışa bilərdilər ki belə deyək qaralar üçün daha əlverişli olsun ki, qələbə qazanılsın. Lakin Magnus Carlsen çox passiv oynadı. Yəni passiv deyəndə ki, yəni A5 gedişi ilə inamsızlığını göstərdi. Fil E8 və artıq bütün fiqurlar aktivləşib, şah B1, yəni ağların heç bir ideyası yoxdur. Yəni sadəcə olaraq dayanıblar yerində, amma qaralar məsəl üçün vəzir cinahında hücumu davam etdirə bilərlər. Və burada fil F6 fikir versəz B2-yə də təzyiq yaranır. Top E1, A4, vəzir B4 fikir versəniz dayanır və top yenidən qayıdır D1-ə. Yəni ağların aktiv oyun yaratması, gərginlik yaratması iflasa uğradı. Qaralar isə rahat hücum davam edirlər və burada top A8 gedişindən sonra Magnus Carlsen heçisə təklif etdi. Yəni bu belə deyək, Magnus Carlsen-dən gözləmək mümkün deyildi. Yəni, belə deyək, burada zəlzələ gözləmək olardı, nə bilim, Londona asteroid yağışını gözləmək olardı. Amma Carlsen-in bu vəziyyətdə heç isə təklif etməsini gözləmək mümkün deyildi. Aydındır ki, ağların planı yoxdur, amma qaralarda plan var, özü də bir yox, iki yox, yəni qaralarda stabil üstünlük var, yəni istəyirsən oyunu pozisyon olaraq davam etdir. Yəni istəsən oyunu vəzirləri dəyiş, endiş bilə, endiş bilə sona qədər yəni təzyiq yarad. Amma top A8-dən sonra hədisi təklif etmək, yəni bu bir qədər məntiqsizlikdir. Çünki vəziyyəti gücləndirmək olardı. Vəziyyətdən tam olaraq istifadə etmək olardı. Yəni ki, bunu yəni ağqaralarda üstünlüyü görmək üçün Magnus Carlsen olmaq lazım deyildi. Yəni sadəcə olaraq aydın məsələ ki, qaralarda fiqurlar aktivdir, ağqalarda isə aktiv deyil. Yəni bu qeyri-adi bir şey yox idi. Yəni Magnus Carlsen hamını təəccübləndirdi. Çünki Magnus Carlsen belə vəziyyətləri tam olaraq istifadə edir, sona qədər oynayır və çalışır ki, belə vəziyyətlər olsun. Yəni dəfələrlə belə olub ki, bu tip vəziyyətləri Magnus Carlsen sona qədər aparıb və qalib gəlib. Lakin bu vəziyyətdə Magnus Carlsen heçisə təklif etdi və əlbəttə ki, Fabiano Caruana sevinərək qəbul etdi bu heçisəni. Və beləcə sabahları yox, birisi gün tie break olacaq və diqqətinizə görə minnətdarım.